Dostlar salam, hər vaxtınız xeyir olsun. Bu videoda sizlere Azərbaycanda özünü texnologer adlandıran, lakin yalan videolar paylaşanların videosunun ifşasını göstereceğim. Əvvəllər mən bu sahaya başlayanda maraqlı, faydalı məlumatlar veren texnologerlər çox idi, lakin onların əksəriyyəti artıq əvvəl kimi aktiv deyil. İndi hər yerindən duran olub TikToker texnologeri və izləyici toplanmaq üçün nə gəldi paylaşırlar. Fikirləşmirlər ki, bu insanlara ziyan vura bilər. Bütün bu yalan videolar barəsində ətraflı məlumatlar istəyirsinizsə, o zaman bu videonu bəyənin, kanalımıza abunə olun və bizə dəstək olun ki, bütün yalan videolar barəsində sizlərə ətraflı məlumat verək. Bugünkü videomuzda yalan videolardan biri, gördüyünüz kimi burada 9% zaryatka. Hələ sözü də düzgün yazmayıbdır. Gəlin bu videoya qısa olaraq baxaq və görək burada nə məlumat verir. Sizlər də sadə bir tətbiqin köməkliyi ilə telefonunuzun zaryatka faizini 9% qədər yüksəldərə telefonunuz daha gec zaryatka edəcək və daha sürümlü olacaq. Tətbiq premium versiyası. Bu videoda müəllif iddia edir ki, hansısa bir proqram sayəsində siz bataryan faizini artırıb, daha da çox istifadə edə bilərsiniz telefonu. Məsələn çatdırım ki, yalan məlumatdır. Həmin proqram bu proqramdır. Batarya meter overlay bu proqramda elə bir funksiya yoxdur. Və nəzərin çatdırım ki, bataryanın faizini artırsanız belə bu sadəcə rəqəm dəyişikliyi olacaq. Faktiki bataryanız hansı həcmi saxlayırsa, həmin həcmdə saxlayacaq. Və bu necə edilir? Sizlərə bunu izah edim. Sonra isə bataryanın həqiqi faizini necə dəyişmək olar? Rəqəm dəyişikliyini sizə nəzərə çatdırıram. Hər hansı bir batarya xeyri olmayacaq bunun. İlk öncə ağ fonlu bir ekran götürürlər və ən çox bu Xiaomi smartfonlarında etmək rahatdır, çünki qalereya bölməsində redaktor bölməsi var, orada bunu etmək rahat olur. Ekranın screen edəndən sonra, gördüyünüz kimi burada müxtəlif videolar var, tək bu deyil, başqa videolarda var ki, hansı 200-600 burada məlumat verir. Daxil olursunuz siz şəkilə və aşağıda redaktor bölməsi üzərinə klik edib, sil bölməsindən istifadə etməklə, daxil olaq sil bölməsinə və şəkilin yuxarıda faiz göstəricisini biz buradan silməliyik. Gəlin buradan siləyək, çünki incə işdir, çox vaxt aparır. Və gördüyünüz kimi burada artıq silindi. Aşağıda biz razılaşırıq bu bölmə vasitəsilə. Sonra isə mətn bölməsini tapmaq lazımdır. Mətn bölməsində artıq bizə lazım olan bataryanın faizini yazmalıyıq. 900 olsun. Və gördüyünüz kimi yuxarıda qara rəngdədir. Və buradan faizi də qeyd edək və razılaşaq. Həmin bu faizi yerləşdirməliyik biz burada. Bir qədər böyük çıxıb, balaca edək biraz. Və yerləşdirək. Gördüyünüz kimi artıq biz bu faiz ölçüsünü yerləşdirdik bataryanın yanına və buradan yaddaşa verəndən sonra rahat şəkildə biz bundan istifadə edə bilərik. Gəlin yaddaşa da verək. Gördüyünüz kimi 999 ezmoğlar, 9 ezmoğlar sadəcə orada biraz xırda işlər, incə işlər görmək lazımdır ki, tam olaraq yerində olsun. Bu şəkili mən videonun açılama bölməsində yerləşdirəcəm. Siz də dostlarınızla zarafat etmək istəsəniz, bu şəkildən istifadə edə bilərsiniz. Bəs necə olar ki, sırf sistem ölçüsündə dəyişmək olsun, yəni proqramlardan proqramlara çıxan zaman, gördüyünüz kimi biz artıq buradan çıxan zaman faiz ölçüsü geri qayıtdı. Bunun üçün telefonlarda root deyilən bir özəlliyi var. Birinci növbədə telefonunuz root olmalıdır. Sonra isə root proqramı var. Belə bir proqram var. Terminal proqramı. Emulator. Android emulatorudur. Burada biz əməliyyatlar yerinə yetirməliyik. İlk öncə nə hansı əməliyyat yerinə yetiririk? Su yazırıb buradan root-u çağırırıq. Sonra isə burada belə bir söz yazmaq lazımdır. Dump. Sys. Belə bir söz. Sonra isə battery. Set. Level. Və İstədiyiniz ölçünü yaza bilərsiniz. Gəlin yazaq bura 1 milyon. Ara verdik. 1, 2, 3, 4, 5, 6. Budur. Gördüyünüz kimi 1 milyon. Həmin şəxsə sual verin. Əgər TikTok səhifəsində onu görsəniz. 1 milyon yaza bilər. İstənilən rəqəmi yazmaq olar. Əgər bu barədə siz məlumat istəyirsinizsə, həmin bu root barəsində, həmin bu proqram barəsində sizlərə ətraflı məlumat verə bilərəm. Budur dostlar. Bu video barəsində sevəcəyim məlumatlar bu qədər. Əgər bu videoların tez-tez paylaşılmağını istəyirsinizsə, onda bizə dəstək olun, videonu bəyənin və kanalımıza abunə olun.